Ürək, nə elədim sənə? Niyə döyürsən məni? Mən səni düz saxladım. Nədən əyirsən məni? Nə gözəl sirdaş idik. Heç çıxmazdın sözümdən. Hərdən damla yaş olub süzülərdin gözümdən. Ürək, ağıl, ruh, bədən beləcə yollaşardı. Neçə dəryadan keçib, neçə dağlar aşardı. Mən sənə öyrədərdim doğruyu düşünməyi, sən mənə öyrədərdin sənin tək görünməyi. İndi nə olub sənə? Bu nə haray, bu nə hay? Sənin əllərindədir ömrümə yazılan pay. Necə alım könlümü? Küstürmüşəm, bilirəm. Axı sən sızlayırsan, mən yaşaya bilirəm. Biraz sənsən günahkar. Biraz sənsən günahkar, mənim də günahım çox. Qapını bağlamadım, sənə dəydi, dəyən ox. Səndən sənədir ancaq yalvarışım, giləyim. Allahın yanındasan, çatdır ona diləyim. Səndə Allah, məndə sən. Yetir haqqa naməmi, əgər məsləhət olsa. Əgər məsləhət olsa, biraz, biraz yaşadın məni. Əgər məsləhət olsa, biraz yaşadın. Oh, ürəkdən gəldi, ürəkdən gəldi əziz tamaşaçılar. Bugün ürək şeirlərini dinləyəcəyik.